Hər kəsə salam, kanalımıza xoş gəlmisiniz. Mərhum xalq artisti Arif Quliyevin məzar daşının hazırlanması üçün ailəsinin maddi imkanı yoxdur. Bu barədə aktyorun ailəsindən Yeni Nəqtə azad bildirilib. Ailə üzvləri bunun üçün Mədəniyyət və Turizm Nazirliyindən dəstək gözləyir. Qeyd edədik ki, dünən aktyorun sənəd dostu Natiq Fərzəliyev də saytımıza açıqlamasında bu barədə məlumat verib. Bu mərhum xalq artistinin məzar daşının düzəldilməsi üçün ailəsinin maddi durumunun buna imkan vermədiyini bildirib. Xatırladaq ki, xalq artisti Arif Quliyev Qara Dağ rayonu Qurd qəbir sanlığında dəfn olunub. Ölümündən 43-ün keçməsinə baxmayaraq aktyorun qəbir daşı hələ də hazır olmayıb. Allah rəhmət eləsin. Allah ailəsindən çömək olsun.